Salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Sevilən müğənni Şəbnəm Tovuzlu sosial media hesabında bir-birindən gözəl foto görüntülərini izləyiciləri ilə bölüşüb. Şəbnəm Tovuzlunun bu paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb. Onu sevənlər, bəyənənlər onun ünvanına təriflər, xoş sözlər yağdırıblar. Sözü gedən foto görüntülərdə Şəbnəm Tovuzlu gözəlliyi ilə göz oxşayıb. Müğənninin sözü gedən foto görüntülərini sizlər üçün təqdim edirik. Buyurun, izləyin. Thank you.